Ümid Aslan. Nə Ümid Aslan, biraz tez başladım. Hazırlıq başlayırıq. Ümid Aslan kanalından hər kəsə salamlar, dostlar. Mən Ümid. Bugünkü videomuzda kameramanla oyunlar oynayacağıq. Yeni bir server açıb kameraman. Salak kameraman köhnə serveri sildi, başına daş düşsün. Burada deyilib mənə sığıtıq. Nə sığıtıqsa. Əndə də bir dənə karandaş var. Sən salaqsın. Dostlar. Başlayırıq. Burası... A, mən boğuluram. Çıxdım. Kameraman haradasan? Oba. Dostlar, bu kameramanın evidir. Başladık mı şimdi? Bilmiyorum. Bu ne için bu kameraman? Otur söhbət etmək üçün. Sən salaksın. Ha ya, şimdi bu gün ne yiyecek? Heç de ha. Bax, nedir aparmışdı bizi? Al bu nedir aşağılarını. Al, yan bura gel. Bunlar sən koymalısın. Yanda da dostlar aynı puzzle var. Yanıb burada baxır. Üçümüzü. Aynı onsuz burada başlayıp pıt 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 danışır. Be, aynı bezdirmə mənə, bəsdir. Bax, meşə tekinin nə yazır? Buyur, hələ bax. Baxın. Gəl götür. Gəl götür. Ay, göstərmirəm, de git. Dostlar, bu ev siz kimindir? Bəlkü Muhammed'in evidir. Bu salak kameraman bunun evini düzeldir. Bunun portalları. Bəlkü Muhammed'in de burada iki tane donuzu var. Bu salak elə bilir ki, o donuzdandır. Hayatsız, bir de hayatsızın en iyi arkadaşı. Kankası. Saç tutur da, ay, bəsdir. Hafif söylədi. Mədələr ağır, mədəsini qurulduyur. Ha, bugünkü işimiz nədir, de. Yaz, yaz. Yaz da. Aa, bu nədir? Sakın da istəməyə saldırqandı pis qripı. Patlayacaq deyə sən öp. Oo, çox azqın. Baş, bugünkü işimiz nədir? Yaz. Burada dostlar yığılıb kafedir. Bəlkü yazasan, qutarasan da. Yazıb qutarmadın. Dostlar, kameraman vaxtı 10 dəqiqədir. Bir dənə işdə də nedirə getmişdik. Balıq tutum. Yaxşı, bəs başlayalım, məndə qalacaq həmişə. Çapaq bəs neyiniyəm, bax, hay yanılır. Şimdi heç olmaya bunu koyun bura. Dedim, oltanı götürüm. Olta var. Piyada saçlı şey, ki kapağım etmeli. Kudlu olta. Buna götürdüm. Sakin dur. Kısa kameraman arkadaş danışır acı. Sizi götürsebilirim. Gör halda da, haldan gerek götürür. Sen aklın yoktu. Gel, gidelim. Apar. Dostlar,
kameraman salara deyir ki, gecə oldu, gecə oldu, gəl yataq. Nə deyir? Ay, mən istəyirsən, istəyirəm, necəmə də deyir, istəyirəm, yap. 10 dəqiqən var, istəyirsən, sən xıldaxılana başlasam, 10 dəqiqən tamam olsun, hə? İstəyirsən? Yaxşı. Başla. İddəli var dostlar kameramanın. Toş demək mən, Hunt, birinin adı Kunt. Bunun adı Jont, Lont, Mont. Dəlidir yoxsa sintetika? Gedək. Gel. Dostlar, bura kamera masalarının evidir. Burası balkonudur. Sıxıldım hemen bunun evindən evi. Bu evi görsətmiş, yonsuz gedə gedə. Həfsiz gedirəm balıq tutmağa. Ev qəşəydi gördüm olaraq. Amma içərisi də qəşəydi. Biraz nə bilim, mən sıxılıram bu. Onu o sözümdə olanda. Hə, buyur, möhtəşəm balıq tutma yeri. Gəlir, balıq tutma. Bu balıq nəyə gəlmir? Sen de balıksan. Gel, gel, gel. Balina balığı. Yetki dəqiqə qaldı. Dostlar, heç fikrim yox idi video çəkməyə. Kameraman da məcbur elədi, mən də çəkdim də. 10 dəqiqə onsuz olacaq. Yəni kefində deyiləm ki, ona görə. Amma o nədəsə kefindədir. Allah. Oha. Evanın tək qorumamsan. Gəl götür eşyalarını. Oy da. Bütün eşyaların sudadır sənin. Götür al. Mən onu çox öldürdüm. Bütün eşyalarını bile qalxanın zadını orada damsın. Dəymirəm, gedib götürərsən. Üzürü. Yuxarıda da var. Öldüm də çıxıb yuxarı. Suyun üstündə də var. Görmürsən, bax. Başqa var. Paltarlarına nə? Yoxdur. Çox dəqiq oldu. Sözü suda deyəsəm, balıq çıxma. Ay, yanımda bir dənə ot var. Gəl götür. Yeah.
Sağlık. Nağay insanlar. Dostlar. Dostlar bu videodan da bu kadar. 30-10 dakika oldu. Devamını istiyorsanız like atın. Osuz kameramanla da video gelecek. Bu videodan da bu kadar. Özünüzü yakışı. Bakın. Sağ olun. Bay bay. Videoya ne demek istiyorsan? Like. Hə, mənim zəhləsi getdi ki 10 dəqiqə için. Onda mən də da bundan sonra video çəkməliyik. Yorumlarda siz yazarsınız. Sağ olun. Bay bay.